Bakının Səbail rayonunda torpaq sürüşməsi baş verib. APA-nın yaydığı xəbərə görə baş verən hadisə nəticəsində yaxınlıqda olan restoranın pəncərəsi sınıb. Sürüşmə ilə əlaqədar bir neçə gün əvvəl Təmizlənən Badamdar şosesinin yenidən bağlandığı da bildirilir. Hacı Qabul rayonunda şəxsi təsərrüfatda yanğın baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Ümumi sayısı 200 kvadrat metr olan tövlənin dam örtüyünün yanar konstruksiyaları, 100 kvadrat metr sahədə və yaxınlıqda ümumi sayısı 230 kvadrat metr olan istixananın polietilendən ibarət üzüyü 30 kvadrat metr sahədə yanıb. Tövlənin və istixananın qalan hissəsi yanğından mühafizə olunub. Alov yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.